Salam hörmətli tamaşaçılar. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verilişinin növbəti buraxılışı efirdədir. Bu gün sizinlə Amerika Birləşmiş Ştatları ilə bağlı söhbət aparacağıq. Məlumdur ki, son dövrlər Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri keçirildi və prezident seçkilərindən sonra ümumiyyətlə Amerika haqqında, yeni seçilmiş prezident haqqında, ümumiyyətlə Amerikada seçki sistemi, oradakı demokratiya və s. haqqında müxtəlif mülahizələr dolaşır və bizim mətbuatda da bu məsələ tez-tez gündəmə gəlir və Amerika Birləşmiş Ştatlarında demokratiya yox, əslində belə deyim, hegemon dövlət olduğuna görə daha çox demokratiya pərdəsi altında özünü göstərdiyi kimi mülahizələr irəli sürülməkdədir. Mən studiyamızın qonağını sizə təqdim etmək istəyirəm. Studiyamızın bugünkü qonağı hörmətli bizim ekspert deməli, əsl demokrat sözünün həqiqi mənasında Hikmət Hacızadədir. Hikmət müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Hikmət müəllim, ilk öncə ondan başlayaq. Doğrudan Amerika Birləşmiş Ştatları hegemon dövlətdir, yoxsa əsl demokratiya var Amerikada? Yox, bu sual nəsə dolaşır gəldi mənə. Yəni, demokratik ölkə də hegemon, yəni dünyaya hegemondur mu? Yəni, hegemon ümumi anlamda, yəni dünyada, belə deyim də, bütün proseslərə təzir etmək gücünə malikdir deyə sanki belə mülahizə dolaşır ki, demokratiya pərdəsi altında öz istədiyi, öz iradəsi nümayiş elətdir. Yox. Bu biraz belə deyil. Amerika biz belə dəqiq desək ən qüdrətli dövlətdir, ən güclü dövlətdir. Ancaq bütün dünyaya onun gücü çatmır. O hər yerə özünü çatdıra bilmir. O hər yerə də öz iradəsini dikta eləyə bilmir, maraqlarını qoruya bilmir. Harasa çatdırır, özünü harasa çatdıra bilmir. Ancaq ən qüdrətli güclü dövlət Amerikada indi, bu aydın məsələdir. Demokratikliyi haqqında əlbəttə ki, bu demokratik ölkədir. Ancaq bu mən demərəm ki, ən demokratik ölkədir. İdeal demokratik. İdeal demokratik ölkədir. Yox, Amerikanda problemləri var, çoxdur. Biz onları eşidirik. Xüsusilə də bizim Azərbaycanın rəsmi qəzetləri xeyli yazırlar bu problemlərdən. Yəni, oradan oxuyuruq, təcrübələnirik. Bu, var problemləri. Fərq ondadır ki, bu problemlər inkar olunmur, müzakirə olunur. Onları biruzə verən, onları tapıb aşkara çıxardan jurnalistlər həbsə qoyulmur, incidilmir. Sonra geniş müzakirələr gedir. Hökumət nümayəndələri ictimaiyyətlə hər bir belə məsələləri müzakirə edir, çıxış yolu tapır, sonra birgə çalışırlar həll eləməyə. Bu da əsl demokratik yanaşma belə olur. Belə. Hikmət müəllim, ümumiyyətlə bizim mətbuatda daha çox hall alır ki, Amerikanın özündə, məsələn, belə deyim də, tutalım, vaxtilə qırmızı dərilərə göstərilən münasibət, sonra hal-hazırda həbsxanalarda olan işgəncə halları, İnsanların məhkəməsiz həbsxanalarda saxlanması və yaxud işgəncə verilməsi, eyni zamanda digər dövlətlərdə, məsələn, Suriya kimi və digər ölkələrdə, vaxtilə Vietnamda və s. bugün də müəyyən dövlətlərdə belə fikir formalaşır ki, bunlar sülh yaratmaq naminə müəyyən bir toqquşmalar və bir, necə deyim, müəyyən bir problemləri həll etmək altında əslində öz siyasi iradələrini nümayiş etdirirlər. Bax, Amerika cəmiyyəti, əgər belə deyək də, demokratdırsa, buna qarşı niyə etiraz eləmir əgər və belə hallar varsa? Belə hallar var. Amma siz deyirsiniz, Amerika etiraz eləmir. Min dənə etiraz var. Min dənə söz var. Bəs Snowden açdı bütün o zadın Xarici İşlər Nazirliyin sirrlərini tökdü dünyanın qabağına. Bu etiraz deyilmi? Hansı başqa ölkədə belə bir insan var ki, hökumətə işləyə-işləyə onun demək paxırını, problemlərini çıxartdı, açdı bütün dünyaya yaydı və soruşanda ki, nəyə görə bunu elirsən, deyir ki, mən istəmirəm ki, mənim ölkəm belə işlərdən məşğul olsun. Və Snowden-ı minlərdən adam müdafiə eləyir o. Qəzetlər, zatlar, indiyə 3-4 dənə film çəkiblər Snowden haqqında. Snowden, Julian Assange. Bu Julian Assange başqa ölkələrdir. Və indi bu yaxında belə çox müsbət Snowden'ın müsbət
Snowden işinin müsbət cəhətləri haqqında yeni kino çıxıb. Qoy bizim tamaşaçılar tapsınlar onu internetdən baxsınlar. Adı da belədir, Snowden. Etiraz da var, etirazlar da var. Məqalələr də gedir. Kongresmenlər kongresdə də danışır. Odur ki, bunlar hamısı var. O birisi siz deyən məsələlər də var. Mən razıyam. Belə pozuntular var. Amma etirazlar da var. Etirazçıları tutub döymürlər. Etirazçıları türmələrə salmırlar. İşdən çıxartmırlar onların qohumlarını. Belə. Hikmət müəllim, təbii ki, biz seçki sisteminə mən gəlmək istəyərdim. İndi yəqin danışarsınız, ümumiyyətlə, bizdə ümumiyyətlə Amerikada seçki sistemi biraz fərqli müstəvidə keçirilir. Yəni, təbii ki, mən çox istərdim həm o barədə bir ötəri məlumat verəsiniz ümumiyyətlə, belə. Həm də ümumiyyətlə, bax, bu ABŞ seçki sisteminin əsas tənqid olunan məsələsi daha çox orada iki partiyalı sistemin uzun illər hakimiyyətdə olması ilə bağlıdır. Və bu sanki bir şübhə yaradır ki, niyə burada üçüncü partiya və ya növbəti partiyalar heç vaxt, belə deyim də, heç olmasa seçki mübarizəsinə qoşulmurlar. Yox, qoşulurlar. Ortada balaca xırda partiyalar var. Bu seçkidə də iki əsas namizətdənsə, namizətlərlə yanaşı başqa namizətlər də var idi və sonuncu üç nəfər qalmışdı axırda, adı yadımda deyil, nəsə hansısa ştatdan vermişdi, onu internetdən tapmaq olar, olur. No, görünür, orada seçici azaddır. Görünür, üçüncü partiyaya, üçüncü namizədə ehtiyac olmur. Səs vermirlər ona. Ona heç kəs demir, sən iştirak eləmə, səni qeydə almayacaq, sənin vəkillərini döyəcək, tutacaq, yox. Seçki başlayanda bu iki əsas namizətdən başqa təxminən bir 3-4 nəfər yenə bunlardan barabar vermişdi. Sonra onlar gördülər ki, şansları azdır. Əgər sən bu böyük partiyanın üzvü deyilsən, müstəqilsənsə, sən gələk xeyli özün pul toplayasan, özün bir ordu toplayasan. Elə belə mən namizədəm deməklə deyil ki, sən gələk televiziyada çıxış eləyəsən, kanal 13-ə gələsən, danışasan, sən kanal 13-ü sən tanımır, məsəl üçün. Sən namizədsən, gəzirsən orada bu istedadlı adam. Amma salamın yoxdur. Sən necə... Elektoratın yoxdur, belə. Elektorat yox hələ. Elektorat qalsın. Tutalım, xalq səni sevir. Qonşular sevir. Amma sən gərək televiziya çıxasın. Qazetlər gərək səni tanısın. Səni gərək həmkarlar ittifaqı tanısın və s. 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 Bunlar... Lobby ittifaqları tanısın. Bəli, onlar müstəqil namizətdə olmur, ya az olur. Ona görə onlar hansısa ştatda fəaliyyətə başlayırlar, ancaq ümumilli səviyyəyə çıxa bilmirlər. Belədir. Amma onlara heç kəs heç nə qadağan eləyə bilmir. Ondan qabaq hansısa seçkidə bir çox böyük bir müstəqil bir namizəd var idi. Perro. Yadızladımı? O üçüncü namizəd oldu. O, demək olar ki, gəlib çıxırdı barabar. O da milyarder idi, onun pulu var, kanal 13-ü var və s. hər şey var. Gəldi, nəsə ona heç kəs manu olmadı. Axırda nəsə ya pulu qutardı, ya yoruldu, ya tükandı, ya nəsə belə çəkildi qırağa. Lap son məqamlarda. Başa düşdü ki, yəni onun şansı yoxdur. Onlara heç kəs seçinə qadağan eləmir, azaddılar onlar. Belə. Hikmət müəllim, ümumiyyətlə, belə bir tendensiya var, xüsusilə son prezident seçkilərindən sonra Trumpın məlum müəyyən çıxışları olmuşdu namizət vaxtı və bu Azərbaycanda da biraz müəyyən, belə deyim də, həssas belə qarşılanır ki, tutalım məsələn, orada müsəlmanlara qarşı müəyyən çıxış, Azərbaycana yönəlik müəyyən siyasəti və s. Və digər tərəfdən də belə bir tendensiya irəli sürür ki, ABŞ-da prezident seçilən şəxs o qədər də, belə deyim də, ciddi ümumi tendensiyanı dəyişən deyil, ölkənin ümumi inkişaf tendensiyasını dəyişən deyil. Necədir vəziyyət ümumiyyətdə? Gözləmək olarmı ki, tutalım, Azərbaycana münasibət və yaxud hansısa bir ümumi siyasi nöqtəyi nəzərində bir dəyişiklik baş verə bilər yeni prezident seçkilərindən sonra? Birinci, mən başlayayım bu Trumpın o çıxışlarından. Onlar əlbəttə ki, yol verilməz çıxışlar idi. Qarşısına kim gəlirdi, söyürdü hamını. Qadınları alçaltdı.
Latin Amerikalıları alçaltdı, müsəlmanları alçaltdı. Da alçaltılmayan da çatana çatırdı, çatmayana daş atırdı. Amma Amerika xalqı həm də onu seçdi. Bəli, Amerikanın bir hissəsi həmən o fikirdədilər, əfsus. Amerikanın sadə adamı, xalqı, onun fəhləsi, kəndlisi, hansı ki, məsəl üçün, yoğun kitablar oxumur, gündə qəzet oxumur, Kanal 13-ə baxmır. Onun ürəyində həmən o nifrətlər, zatlar var. Bax, onlara sayılmışdı onun o çıxışları. Amma bu heç də demək deyil ki, bu o siyasəti həyata keçirəcək. Aha. Bu, belə deyək, seçki bicdiyidir. Əlbəttə ki, biz son zamanlar belə bicdikləri görməmişik. Biz görməmişik ki, namizəd seçki qabağı tam başqa şey desin. Və sonra başına gələndə tam başqa şey. Biz belə şey görməmişik. Balaca xırda fərqlər olur, amma bunun kimi yox. Amma nəzərə almaq lazımdır ki, bu bizim Trump, o siyasətçi deyil. Onun siyasətçi təcrübəsi yoxdur. Onun siyasətçi tarixi yoxdur ki, biz baxaq, bundan qabaq seçkidə bu necə iştirak edirdi, nə danışırdı, sonra nə edirdi. O biznesmendir. Biznesmen isə öz malını satmaq üçün İstənilən şeyə bütün metodlardan istifadə. Bəli, dayı deyər, belə baxma, başlama. Nə deyirəm. Ona görə bu elə belə danışdı. Amma seçkidən dərhal bir gün, iki gün sonra tamamilə bu öz keçmiş çıxışlarını başladı inkar eləməyə. Birincisi, müsəlmanlarla bağlı onun səhifəsində bir proqram vardı və orada punkt vardı ki, bəs müsəlmanları ölkərə buraxmayacaq, ciddi yoxlayacaq, nə bilim nə. O dərhal oradan silindi. Aha. Qorxdular müsəlmanlardan, belə deyək. O dərhal oradan silindi. Sonra o çox Rusiya edirdi. Putindən belə anlaşacağım, belə danışacağım, belə əməkdaşlıq edəcəyim. Oradan çıxan kimi nə danışsın? Kırmı qaytarmasa sanksiyaya eləyəcəm, daha kəskin çıxacağım, daha nə. Və İranın da sanksiyası yerində qaldı. İranın da belə dədəsi sanksiyası yerində qaldı. Yandıracağım ha. Belədir. Ondan sonra demək tamamilə belə dedi, daban-dabana zid fikirlər söylədi. Seçkinin növbəti günü. Yenə mən deyirəm ki, buna da şübhə ilə yanaşaq. Buna da inanmayaq. Dünən belə danışırdı, bu gün belə bürsü nə danışacaq bilmir bizə. Amma o başladı öz ətrafına komanda yığmağa, o nazirlər, zatlar, komitə sədrləri və s. Və bunlar hamısı qatı respublikaçılar, qatı anti-Rusiya adamları, qatı biznesmenlər və s. Güclü biznesmenlər. Bu, bunlardır. Elə bil ki, Ronald Reagan'ın komandası kimi bir komanda başladı toplamağa özünə. Onlar da artıq başlayıblar danışmağa. Onlar iki başda danışmırlar. Onlar artıq siyasətçidir. Onların bir ikisindən soruşdular ki, bəs Rusiya belə sevirdiz, gediriz, Kremlə gediriz, ABD nə deyir, yox, nə danışsın, belə dədəsini elə yandıracaq, sanksiya, belə Kırımı qaytaracaq, nə. Odur ki, Trumpla, Trumpın siyasəti belə. Yenə hər şey sual altındadır. No, güman var ki, dəyişəcək. Yəni, dəyişəcək deyəndə ki, seçki qabağı, nitqlərə, yəni yenə də nəsə gözləmək olar, gözləmək yenə çevriliş olar. Yenə də çevriliş ola bilər, nəsə biraz gözləmək lazım. Amma onun komandası vacibdir bizə, yəni o bir işarədir. Axı o ziddiyyətli siyasət aparmaq istəsəydi, ziddiyyətli adamlar seçərdi. No, yəni demək olarmı ki, ağıllı və kifayət qədər peşəkar adamlar seçərdi? Əlbəttə ki, əlbəttə ki, orlar hamısı ciddi adamlardır. Qabaq onlar nazir işləyirdi. Baş prokuror işləyənlər vardır, orada senatorlar var, hamısı çox təcrübəli, bilikli insanlar. Odur ki, qaldı demək Azərbaycana. Ola bilsin ki, belə bu böyük kampaniyada Azərbaycanın adı çəkilməsin və Azərbaycana qarşı konkret heç bir fikir söylənməsin. Amma biz üçün Rusiya vacibdir. Rusiyadır bütün burada, bütün bax bu Qarabağdır. Gürcüstanda Abxaziyadır, Osetiyadır, Ukraynada görürsünüz nə baş verir. Kırımdan isə. Odur vaizkar. Rusiyanı yerində otuzduran, Rusiyanı yox, Rus imperializmini, biz Rus xalqını çox sevirik, Rus imperializmini durduran prezident lazımdır bizə. Bizə belə möhkəm prezident lazımdır. Obama isə heç nə eləmədi.
Nə Suriyada bir tərpəndi, nə Ukrayna, Gürcüstan var, şey. Heç nə eləmədi. Bizim əsas problemimiz Qarabağdır. Ümum milli problem. Yeni prezidentdən nəsə gözləmək olar? Yeni prezident, yox, indi o icazə verir. Qarabağdır. Ermənidir. Biz erməni ilə tək-bətək vuruşa bilərik. O aprel döyüşləri göstərdi ki, bizim ordunun qüdrəti, bacarığı kifayət qədərdir. 30-dura bilər. Amma onun dalında Rus durur. Biz Ermənistan-Rusiya ittifaqı ilə vuruşa bilmərik. Demək gərək, Rusa qarşı kimsə olsun, dünyada peyda olsun, gəlsin, onu 30-dursun, sonra da biz erməni ilə çox asan məsələni həll edəyərik. Mən ümid eləyirəm ki, bu yeni, demək, prezident və onun respublikaçılar komandası Ruslarla məşğul olacaq. Rus zəifləyən kimi biz başlayacaq Qarabağ məsələsini həll eləməyə. Ola bilsin ki, çox az qalıb, ola bilər. Odur ki, hazırlaşın, döyüş alnınıza yazılıb. Hikmət müəllim, Azərbaycan üçün çox əsas məsələyə toxundunuz. Doğrudan da bəs digər tərəfdən həm də Amerika, belə deyim, Birləşmiş Ştatlar ümumiyyətlə münaqişənin sülh yolunun həll olması prinsipində əsas tərəfdaşlardan biridir də, Rusiya ilə bir yerdə həm də. Bəs belə deyim də, Rusiya zəifləməsə necə, bu çərçivədə hansısa bir gözlənti gözləmək olar? Yox, Rusiya zəifləməsə, onda Rus bizə şərt oxuyacaq. Onun şərti də belədir. Gəlin mənim zontikımın altına. Ermənistan necə mənim müttəfiqimdir, necə mənim qulumdur bağışlayın, Azərbaycan da elə olsun. Onda sizə rayonları qaytaracaq, bəlkə. Rusun şərti budur. Qarabağ yox, söhbəti gedmir. O işğal olunmuş başqa ərazilərdən söhbət gedir. Siz gəlin mənə tərəf, mən dediyini eləyin, onda bu 5 rayonu verəcək. 5 rayonu verəndən sonra mən öz ordumu gətirəcəm Ermənistanla Azərbaycanın ortasına qoyacam sülh məramlı qüvvələr. Rus o qüvvələri ora gətirəndən sonra o oradan çıxası deyil. Demək ki, təzədən Rus qoşunu Azərbaycanda olacaq. Nə ki, vaxtında Elçi bəy belə böyük əziyyətlə onları buradan çıxartdı. Və ondan sonra bizim müstəqilliyimiz də elə bir şey olarsa, yəni artıq sual altında oluna bilər. Bəli, bəli. Onda deyəcəkdir ki, Türkiyə buradan çıxsın, qərb şirkətləri buradan çıxsın, nefti mavi, biz burada, bizim malımıza rüsum qoyma, Türkün malına rüsum qoy, elə şərtlər, zatlar, pis şeylər gözləyir, əgər biz o yolla getsək. Rus şərt oxuyacaq, Rus zəifləməsə, əfsuslar ki, belə. Hikmət müəllim, təşəkkür edirəm. Bir də qayıdaq mövzumuza, Azərbaycan üçün əsas məsələdən danışdınız. Amma bir söz soruşmaq istədim. Siz vaxtı ilə həm də bir Amerikada, Amerika Birləşmiş Ştatlarında bir neçə müddət tədqiqat proqramında olmuşsunuz. Ümumiyyətlə, bugün ABŞ demokratiyasından danışırıq. Ümumiyyətlə, demokratiyanın Amerikada, məsələn, bizdən və yaxud digər ölkələrdən fərqli təzahür formaları nələrdə ifadə olunur əsasən? Demokratiya təbii ki, ümumi anlayışdır, yəni ümumi anlayışdır biraz. Mən deyərəm, birincisi bizdə deyəndə ki, Azərbaycan mı deyirsiniz? Azərbaycan, keçmiş nəmi sosialist ölkələr və yaxud Avropa deyək, hansınız, siz nəyə qəbul edirsiniz? Mən məsələn, Azərbaycanda ümumiyyətlə demokratiya yoxdur. Bu bir dəfəlik deyək, onu qutaraq o məsələni. O ki, qaldı, məsəl üçün, Avropanı və tutalım da Almaniyanı götürək. Almaniya ilə Amerikanın fərqi ondadır ki, Amerikada hər bir vətəndaş aktivdir. Hər bir vətəndaş ümumi işdə iştirak edir. O gün mən rəqəm oxumuşam, Amerikanın təxminən 130 min nəsə belə milyon adam xeyriyyə işlərində iştirak edir. Cibindən pul qoyur, yəni cürbəcür məsələlərə, kasıblara, invalidlərə, əlillərə, insan haqlarının qorunmasına, təbiətin qorunmasına, heyvanların qorunmasına. Bəli, çox düzgün. Ən demək, sadə problemdən həyəti təmizləmək, məsəl üçün. Ən böyük problemə, məsəl üçün, Malayziyada adam öldürürlər. Ya, məsəl üçün, Birmada kimisə öldürürlər. Ya, Azərbaycanda kimisə incidirlər. Sadə adam çıxarır, 10 dollar qoyur.
Hər bir işdə onlar aktivdirlər. Orada bu mənim işim deyil, qoy başqaları məşğul olsun, elə söz yoxdur. Hamı başa düşür ki, o iştirak eləməlidir. Başqa ölkələrdə də belə ovqat var, amma Amerika kimi yox. Amerika qədər yox. Mən demərəm ki, Alman belə heç nəyə qarışmır. Amma Amerika qədər kimi yox. Amerikan insanı kimi yox. Belə deyək, Alman sayağı ölkələrin demək Amerikadan fərqi. Demək, bunlar o ondan ibarətdir ki, məsəl üçün, Almaniyada ümumi övqat fəlsəfə belədir ki, dövlət var, qanun var. Nə də ki, pozuntu oldu, nə problem oldu, dövlət özü həll edəcək. Mən seçkidə iştirak edirəm, mən bunları seçmişəm, qoy işləsinlər. Belədir. Yəni, prinsip bundan ibarət. Prinsip bundan, ümumi prinsip də. Yəni, yox, mən də hərdən mitin qazada çıxıram, amma da gündə gəlirsiniz ki, sərçələri öldürürlər. Məndən Birmada müsəlmanları öldürürlər də, mən yorulmuşam. Amma Amerikada elə deyil. Hər adam orada... Nəzarətçidir. Nəzarət çox düzgün. Nəzarətçidir, gözətçidir. Bəli. Həm Amerikaya, həm öz evinə, həm öz kəndinə, şəhərinə, ölkəyə, indi də dünyaya. Demək olar ki, bizim son dövrdə çox işlətdiyimiz söz, yəni vətəndaş iştirakçılığı tam təmin olunur bütün proseslərdə Amerikada. Bəli, təmin olunur. Düz sözdür. Ancaq mən burada həvəsdən danışıram. O istəyir iştirak eləməyə. Biri var sən istəyirsən, səni qoymurlar, amma sən sonra təmin eləyirlər. O cümlə biraz başqadır. Burada həvəsi var. Hər şey girişir. Zibildir, müharibədir, səhiyyədir və s. və s. O adamın həvəsi var aktivliyə. Amma dünyanın başqa ölkələrində O, bu səviyyədə deyil. Budur Amerikanın fərqi. Ona görə Amerika olduqca belə çevik və olduqca inkişaf etmiş bir cəmiyyətdir. Hikmət müəllim, mən yenə qayıdacağım əvvəlki fikrə ki, yəni dediniz ki, Amerika cəmiyyəti kifayət qədər inkişaf eləmişdir, hər prosesə belə çıxır ki, hər an, hər gün müdaxilə eləmək həvəsindədir. Nəzarət eləmək, bəli. Belə olan halda dediyiniz kimi, yəni biznesmin və öz biznes maraqları ilə belə deyəndə seçkiyə qatılmış və biznes sayağı bir çıxışlarla belə deyəndə prezident seçilmiş Trump. Bəs necə oldu prezident seçildi? Çox gözəl sualdır. O barədə indi bütün dünya alimləri düşünür, baş sındırırlar ki, niyə buna axı səs veriblər? Cürbəcür fikirlər sadalanır. Birincisi, onun çıxışlarına baxaq. Onun çıxışları populist çıxışlardır, hansı ki, sadə adama çox xoşdur. Məsəl üçün, qloballaşma erasıdır indi. Qloballaşma erasıdır sərhədlərin açıqlığı, ticarətin genişlənməsi. Hansı biznesmendir, deyir ki, mən niyə burada, məsəl üçün, öz malımı burada buraxım? Amerika fəhləsinin maaşı çox böyükdür. Aparım Kitayda eləyim, sonra satım. Texnologiya mənim ki, Kitay işləsin. Beləliklə, burada bağlayır zavodunu, aparır oransız kasıb ölkəyə, işlədir orada. Uşaqları işlədirlər, aparırlar. Bu, əlbəttə ki, işsizliyə gətirib çıxardır. Bəzi şəhərlər var Amerikada, tam boşalıb. Bir-iki zavodun ətrafındaydı, o zavodlar da bağlanıb, yəndə ki, veşlərini götürüb gedirlər Meksikaya. İndi Trump da çıxış edir ki, mən qoymayacam bunlar ölkədən veç çıxarsınlar. Kim ki, buradan məhsəni apardı Meksikaya, Kitaya, onları cərimə eləyəcəm. Mən qoymaram sizi işsiz qoysunlar onlar. Bax, belə-belə şeylər, bunlar da deyir, bax, birdən kişi tapıldı nəhayət. Bizə yəyə çıxdı. Bəli, yəyə çıxdı. Halbuki o sözü həyata keçirmək, o təklifi çox çətin olacaq və demək olar ki, mümkün deyil. Sən oradan tutsan, demək ki, o sərhədə buraxmasan, sənin malın olacaq çox baha, sən malı almayacaqlar, gedəcəklə Kitayın malını alacaqlar, zavod bağlanacaq və s. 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 nəsə. Bu bir, ümum Amerika açıq ticarət sazişi. Necə ki, Avropada ümumi bazar yoxdur mu? Elə də Amerikada. Onun əleyhinə çıxır bu, Trump. Ki, bəs sərhədləri açmışsınız, emigrantlar gəlir, ucuz mallar gəlir, sizin iş yerlərinizi tutur
və s. və s. və s. və s. Bunlar da əlbəttə ki, çox xoşla qəbul edirlər bu sözləri, bu vədləri. Halbuki bunu da həyata keçirmək çox çətindir. Ondan sonra böyük Amerikanın qarşısında cürbəcür böyük problemlər əmələ gəlib, hansı ki, çözülmür. Və ya çox yavaş-yavaş çözülür. Bu da sadə adama xoş deyil. Onun səbri tükənib. Qanunsuz miqrantlar, emiqrantlar gəlir ölkəyə. Heç kim də heç nə eləmir. Qanunsuz emiqrantlar 5 milyondur. Emiqrantlar indi hamısı Amerika, hamısı emiqrant ölkəsidir. Amma 5 milyon qanunsuz emiqrant sənədsiz, zatsız gəzir ölkədə. Bunlara heç kəs toxunmur. Bu da gəlib ki, onları hamısını çıxardacam. Onların belə dədəsini ağlatacam, belə eləyəcəm, elə eləyəcəm. Onlar hamısı kriminaldır. Onlar hamısı oğrudur, avaradır. Mən çıxardacam. Əlbəttə ki, xoşdur sadə adama. Və s. s. Bax, belə-belə populist çıxışları olur. Sonra bu sadə adamlar... Vsyon, qutardıq, yox? Yox, deyiniz fikrinizi. Ha, vaxt. Vaxt var hələ. Vaxt tutarır, amma deyin də fikrinizi. Ha. Obamadan narazı olanlar çoxdur. Çünki Obama gələndə çox şeylər vəd eləmişdi. Amma çox az şeylər həyata keçirdi. Ola bilsin ki, bu təkcə onun günahı deyil. Orada kongres də var, sonra problemlər də çoxdur. Ancaq vədləri çox oldu, heç nə eləmədi. Beziblər. Və deyiblər, bu avara, bu qara dərili hardan gəlib, bu nə lazımdır? Bu qara negrdan prezident olar. Sonra başladı ki, bu yaxşı, bu negr bir qara qalacaq. İndi arvad gəlir üstümüzə. Sabah bir homoseksualist gələcək. Yəni, belə hisslərin üzərində başladı qurmağa öz çıxışlarını. Əlbəttə ki, sadə adama kəndliyə deyir ki, bəs də indi, arvad yox da indi. Negr dözdük bir az. Nəsə, bu bir belə. Sonra ümumiyyətlə, həyat o qədər qəlizləşib, çətinləşib ki, sadə adam çatdıra bilmir. Öz yaşayışına pul qazana bilmir. Demək, iki millət yaranıb orada. Biri çox yüksək təhsilli adamlar, kompüterlə, kameralarla işləyən adamlar. Onlar özlərinə yer tapıb, həm dünyada, həm ölkədə. Bir də sadə fəhlə adam, lapatka ilə, bellə işləyən adam, traktordan işləyən adamlar. Onlar milyonlarlandır. Onlar yer tapa bilmir özlərinə, iş tapa bilmir. Ya iş gedir Çinə, ya Meksikaya, ya qəlizləşir, ya gündə bir kompüter gətirirlər, bunun başı çıxmır. Bu da böyük narazılıqdır. Bunlar da Trumpa səs verdi ki, o bizə sahib çıxacaq və s. s. Bax, bir neçə belə yəni, problemlər var. Əsas səbəblər odur. Bunları göstərirlər də, belə deyək. Yenə müzakirələr davam edir. Heç kəs gözləmirdi ki, Trump seçilsin. Mən də gözləmirdim. Hikmət mənim, çox sağ olun. Siz təqrimimizi qəbul edəcəyiz. Gəldiniz maraqlı söhbət üçün. Təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bununla da verilişimiz sona çatdı. Növbəti verilişdə görüşənə dək. Sağ olun, salamat qalın.